Herkesi salamlayıram. Bugünkü videoda biz sizlerle beraber xarici dilin bizim peşekar inkişaf ve kariyeramız için ehemmiyyeti haqda danışacağız. Adeten xarici dil haqda ve onun ehemmiyyeti mövzusunda danışanda etirazlar ve suallar verilir ki, niye biz Azerbaycan'da xarici dil bilmek mecburiyetindeyik veya niye ana dili ve dövlət ve resmi dili Azerbaycanca olan bir ülkede daha yaxşı iş, daha yaxşı şərtlərdə kariyera qurmaq üçün biz ingilizce, rusça veya hər hansısa bir xarici dil bilmək məcburiyyətindəyik. Əslində bu iddiaları irəli sürən insanlar haqlıdırlar bütün hallarda. Amma bəzi reallıqları mən hesab edirəm ki, biz nəzərə alaraq bu mövzuya daha da geniş baxmaq məcburiyyətindəyik. Normalda bütün videolarımda olduğu kimi bir real firmadan misal çəkmək istəyirəm. Bir şirkət düşünün, bu şirkət Azərbaycanda yerləşir, xaricdən Avropa ölkələrindən, Amerikadan məhsullar gətirir Azərbaycana və bu şirkətin satın alma müdürünün məhsulları xaricdən sifariş etməsi üçün xarici dil bilməsi mütləq bir şərtdir. Yəni, mümkün deyil ki, Amerikada veya Avropada, Almanyada, Belçikada yerləşən bir firma Azərbaycan dilini bilsin. Bu şirkətin satış müdürü məhsulların, xaricdən gətirilən məhsulların keyfiyyəti, onların satış strategiyası, şirkətin müştərilərlə ünsiyyətin ölçülməsi, keyfiyyətin ölçülməsi ilə əlaqədar məlumatları gedir yerində istehsalçılardan, zavodlarda, fabriklərdə öyrənir. O adamın da ingiliscə bilməsi mütləq şərtdir. Onun Azərbaycanca ilə gedib xaricdə nəsə məlumat ala bilməsi də bir absurd fikirdir əslində. O şirkətin marketing rəhbəri həmin o xarici istehsalçıların məhsulları ilə əlaqədar məlumatlar potensial və real müştəriləri ilə düzgün, doğru, emosional və digər əlaqələrin qurulması ilə əlaqədar məlumatları ancaq xarici dildə ingiliscə, rusça, fransızca ala bilər. Yəni bunun başqa bir alternativi yoxdur. Bütün şirkətlər Azərbaycanda belədirmi? Deyil. Və ona görə də əslində xarici dil bizim hər birimiz üçün, bu videoyu izləyən hər kəs üçün bir seçimdir. Peşəkar həyat kifayət qədər demokratikdir. Xarici dil tələb etməyən, xarici dilin bilinməsi gərəkməyən Azərbaycanda minlərlə şirkətlər var ki, orada hər kəs xarici dili öyrənməyi vacib bilməyən insanlar təbii ki, orada işləyə bilərlər. Bu bir seçimdir. Və mən təklif edirəm ki, xarici dilin bizim peşəkar həyatımızdakı olan əhəmiyyəti haqda mənə sıx-sıx verilən bir neçə sualların səsləndirilməsi və onların mənim cavablandırmağımla davam edək. Sual birinci budur ki, Fəxri bəy, sizin üçün xarici dil bilmək, ingiliscə və ya rusça bilmək nə verir və nə qədər əhəmiyyəti var? Birinci növbədə mənim üçün xarici dil bilmək ona görə əhəmiyyətlidir ki, mən bütün mövzularda peşəkar idarəçiliyi, sahibkarlıq, biznes, liderlik kimi mövzularda ən müasir kitabları ancaq xarici dildə oxuya bilərəm. Bu mənim üçün çox ciddi bir üstünlük və güclü tərəfimdir. İstənilən mövzuda xaricdə dərc edilən bütün müasir jurnalları mən dərhal oxuya bilirəm. Onlar dərc edildiyi anda. Müasir dünyada aparılan bütün yeni araşdırmaların nəticələrini, onların metodikalarını, bütün meydana çıxarılan yeni nəzəriyyələri mən ancaq xarici dildə oxuya bilirəm. Mənim xaricə səfərlərim vaxtı mən olduqca özümü rahat hiss edirəm. Heç bir dil bariyeri və ya bir sıxıntım olmur mənim xaricdə ünsiyyətimdə insanlarla, idarəçilərlə, sahibkarlarla, iş adamlarıyla. Mən xaricə istədiyim konferanslara, təlimlərə, seminarlara və peşəkar klubların iclaslarına qatıla bilirəm, onlarda iştirak edə bilirəm və çox rahat şəkildə mən orada öz fikirlərimi, düşüncələrimi, etirazlarımı bütün kütlənin orada olan insanların anlayacağı şəkildə mən fikirlərimi xarici dildə ifadə edə bilirəm. Mən xarici bütün spikerlərin çıxışlarını ingiliscə və ya rusca dinləmə şansım var evimdə və ya ofisimdə oturaraq. Mən məqalələr yazıram xarici dildə, rusca və ingiliscə
ve benim məqalelerim bir Azerbaycanlı olarak xaricdə dərc edilir ve altında Fəxri Ağayev Azerbaycanlı iş adamı veya peşekar idarəçi yazılır ki, bu ölkəmizin tanınması baxımından olduqca mühüm məsələdir. Benim xarici dil bilməyim mənə imkan verir ki, mən xaricdə keçirilən biznes müsabiqələrində iştirak edim ve orada birinci, ikinci, üçüncü yerleri tutaraq bir Azerbaycanlının adının siyahılarda en üstlerde olmasının şansını verir mənə xarici dil bilməyim. Bütün bunlara əlavə olarak mən Bill Gates'in internette olan blogunu o məqalə orada dərc etdiyi anda oxuyabilirim ve benim bir Fəxri Ağayev Azerbaycan'da yaşayan biri olarak Bill Gates'le canlı görüşme şansımı bu dünyada olmamasıyla veya cüzi bir faiz ihtimalıyla olmasıyla beraber ben Bill Gates'in bütün düşünce ve fikirlerini onun blogundan məqaləsini veya blog statusunu yazdığı andan itibaren mənə oxuma şansım var. Benim xarici dil bilməyim mənə imkan verir ki, Arnold Schwarzenegger'in Nordic Business Forum'da nitkini uğurun 5 esas məyyarı veya mövzusu haqqında nitkini mən canlı dindiyim ve izleyim. Mənə xarici dil bu imkanları verir ve mən bu imkanlardan çok rahat şekilde istifadə edirəm. İkinci sual budur ki, Fəxri Bey, xarici dil bizim peşekar inkişafımız için ne kadar əhəmiyyətlidir? Mən hesab edirəm ki, bir cümlədə öncə bu suala cavabımı deyim. Mən hesab edirəm ki, istənilən sahədə olan insanın, istər mühəndislərin, istər dəyərli həkimlərimizin, istər iş adamlarımızın, idarəçilərimizin, bütün hər kəsin peşəkar inkişafında xarici dil bilmək olmazsa olmazlardan biridir. Bugün kimsə mənə liderlik, peşəkar inkişaf, biznesdə idarəçiliyin əsasları kimi mövzularda, satış, marketing, müştəri xidmətləri kimi mövzularda hansı kitabları oxumağı tövsiyə edirsiniz deyə sual versə, mən o kitabları ingiliscə veya rusca xarici dildə məsləhət etmiş olacağım. Çünki Azərbaycan müstəqilliyini nisbətən yeni əldə etmiş ölkə olaraq bizim tərcümə bazarımız o qədər də inkişaf etmir veya o qədər də sürətli deyil. Bəlkə də cəmiyyət tərəfindən kitablara, peşəkar mövzularda olan kitablara o qədər əhəmiyyət verilmir veya tələbat yoxdur deyə Azərbaycanda peşəkar mövzularda, biznes mövzularında çox da geniş ədəbiyyat seçimi yoxdur. Bir ay önce mən öz partner şirkətlərimin sahibkarlarına, mən onlara hər ay bir kitab hədiyə edirəm. O kitab mağazalarımıza getdim, yenə ziyaret etdim və orada çox dar sayda, çox məhdud sayda Azərbaycan dilində biznes ədəbiyyatını seçmək olur. Və Azərbaycan dili ilə məhdud olan insan xarici müasir ədəbiyyatı oxuma şansı yoxdur. Bizim peşəkar inkişafımız üçün xarici dilin əhəmiyyəti müasir və sürətlə inkişaf edən dünyada xaricdə dərc edilən, hər il dərc edilən yeni və müasir mövzuda kitabları bir insanın oxuma şansı yoxdur. Xarici dili bilən bunları oxuyacaq. Müasir və sürətlə inkişaf edən iş dünyasında hər il minlərlə biznes, tip, mühəndislik kimi mövzularda jurnallar dərc edilir və mən bir iş adamı olaraq Harvard Business Review, Forbes, The Economist kimi jurnallardan mən Samsung'un 80-ci, 90-cı illərdə dəyişən və inkişaf edən şirkətdə reformları hansı mərhələlərdə və necə keçirdiyi haqda ancaq xarici jurnallarda məqalələr oxuya bilərəm. Mən Apple şirkətinin illi iclaslarının və beyin fırtınalarının necə keçirildiyini Apple şirkətində ancaq Harvard Business Review jurnalında oxumuşam mən. Və bu, bunun kimi onlarla biznes üçün vacib olan mövzuları, müştəri davranışlarında, ümumilikdə dünyada dəyişikliklər, biznesin yeni nəzəriyyələri, marketingdə müştəri davranışları və ya ümumiyyətlə marketingdə yeni trendləri biz ancaq xarici jurnallardan oxuya bilərik. Müasir və inkişaf edən, sürətlə inkişaf edən biznes dünyasında mən yeni araşdırmaları və nəticə və nəzəriyyələri ancaq xarici dildə, jurnallarda və ya müəyyən elmi, biznes elmi saytlarında mən oxuya bilərəm. Ona görə nəticə budur ki, bir insan əgər müasir kitabları oxuma şansı yoxdursa,
müasir mövzularda dərk edilən jurnallarda məqalələr oxumursa, o müasir araşdırmaların nəticələrini və metodikalarını bilmirsə və nəzəriyyələr haqda məlumatlı deyilsə, biz hansı peşəkar inkişafdan ümumiyyətlə danışa bilərik? Ona görə mən hesab edirəm ki, bu videonun tək bir cümləsi budur ki, Azərbaycanca bizim ana dilimiz, doğma dilimizdir, biz onu sevirik, hörmət edirik, amma bununla bərabər inkişaf etmək istəyən və xaricdə dərk edilən bütün müasir məlumatları əldə etmək üçün bizim üçün xarici dil bilmək olmazsa olmazdır. Hər kəsə peşəkar həyatında uğurlar arzu edirəm, təşəkkürlər.